Son zamanlar torpağı zorla əlindən alınan vətəndaş kiliyindən tutmuş rayon icra hakimiyyətində qeyri-əxlaqi və ürəkbulandırıcı hadisələrə qədər ən müxtəlif ittihamlara rast gəlmək olur. Bəzi ittihamlar hətta mentalitetimizə zidd olduğundan efirlərdə yayımlanmır. Şəmkir rayonunun Əli Yaqublu kənd sakini Qurbanov Şahmar Eldəniz oğlunun başına gələn müsibətlər də elə rayon icra hakimiyyətində baş verən özbaşınalıqların nəticəsidir. Qurbanov Şahmarın iddiasına görə 2017-ci ildə Alimpaşa Məmmədovun oğlu Adil Məmmədovun Asfarel MMC balıq yetişdirmə müəssisəsində işə düzəlib. Bir il müəssisədə müqaviləsiz işləyib, 2018-ci ildə rəsmən işə götürülüb. Baytar həkim olan şikayətçi bu müəssisədə həm baytar, həm də fəhlə vəzinə tər töküb. Məmmədovların qul kimi işlətdiyi Şahmar bir müddətdən sonra bu amansız istismarın qurbanına çevrildiyinin fərqinə vardığını bildirir. Onun iddiasına görə müəssisədə əli yey müütmə aparatında qalıb və barmaqlarını itirib. Alimpaşa Məmmədovun birbaşa iştirakı ilə aldadılaraq məhkəmə orqanlarına şikayət etməsinin qarşısının alındığını deyir. İddiasına görə susması müqabilində verilən vədlər yerinə yetirilmir. Şahmar da öz hüquqlar uğrunda mübarizəyə başlayıb. Döymədiyi qapı, gəzmədiyi ünvan qalmayıb. Nəhayət, birinci vitse-prezident Mehriban Əliyevanın qəbuluna düşməyə bacarıb. Mehriban xanım onun şikayətinə ədalətli baxılması üçün müvafiq qurumlara göstəriş verib. Şahmarın sözlərinə görə bu göstərişdən sonra işlə maraqlanan qurumlar şikayəti Şəmkir rayon məhkəməsinə göndərməyə məsləhət biliblər. Beləcə, quzu qurda tapşırılıb. Qərar deyilə gözlənildiyi kimi, qurdun quzu qarşısındakı ədaləti qədər olur. Məhkəmə 9 aylıq süründürməçilikdən sonra cüzi kompensasiya ilə iş qabiliyyətini 80% itirən Şahmarı başından edir. Şikayətçi bu dəfə Gəncədəki apellyasiya məhkəməsinə müraciət etdiyini bildirir. İddiasına görə, Alimpaşa Məmmədov bu məhkəmə instansiyasını da ələ ala bilib. İş yenidən ibtidai istintaqa yönləndirilib və hər şey yenidən başlayıb. Bir sözlə, Şahmar Qurbanovun Mehriban xanıma etdiyi şikayət də nəticəsiz qalıb, özünün dediyi kimi. Çünki Şəmkirdə ancaq Alimpaşa Məmmədovun şələsi fırlanır. Səsləndirilən iddialarla bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Qurbanov Şahmar Eldəniz oğlu, Şəmkir rayonu Əli Yaqublu kəndində yaşayıram. Ali təhsilliyəm, baytarlıq sahəsi üzrə mütəxəssisəm. Azərbaycan Dövlət Aqrar Universitetinin baytarlıq fakültəsini bitirmişəm. 2016-cı ilin may ayından Şəmkir rayon icra hakimi Alimpaşa Məmmədovun oğluna məxsus olan sahibkar olan Adil Alimpaşa oğlunun təsərrüfatında baytar həkim kimi çalışmağa başlamışam. Bir müddətdən sonra Alimpaşa Məmmədovun oğlu bu işlərlə əlavə məni başqa işlərə də yönəltmiş və bunun nəticəsində kəsici alətlərlə işləməyə məcbur etmiş və bunun nəticəsində də əlimin gördüyünüz kimi 80%-ni orada itirmişəm və bundan sonra xəstəxanada bunun köməkçiləri, Şəmkir səbətinin sahibi Vaqif müəllimi göndərmiş Alimpaşa Məmmədov ki, heç yana şikayət eləmə, bütün nə lazımdır biz eləyəcəyik, yəni hər şeyi təmin edəcəyik, sənə protez, təzminat, hətta 100.000, 150.000 də olsa bizim üçün heç bir problemi yoxdur, biz hər şeyi təmin edəcəyik, bizə sən şikayət etmə. 20 gün mən xəstəxanada qaldıqdan sonra həkim mənə çox qan itirdiyimə görə bəzi dərmanlar yazmışdı. Xəstəxanadan çıxandan sonra bunu onlara təqdim etdi ki, alsın. Onlardan heç bir təmin olunmadı və hətta telefonlarımızı da cavablandırmırdılar. Və bunun nəticəsində biz başa düşdük ki, bizi aldadıblar, biz şikayət elədik bəzi qurumlara, Şəmkirdə yerləşən Əhalinin Sosial Müdafiə Nazirliyinin yerli şöbəsinə, prokurorluğa, polisə, heç biri bu işə baxmırdı, bizi get-gələ salırdı, Şəmkir rayonunda baxan olmalı. Mən Bakıya getdim və nazirliyə müraciət elədim, Əhalinin Sosial Müdafiə Nazirliyinin, hətta orada da baxmadılar, icra başçısının adını eşidəndən sonra dedilər, get həll edəcəyik, heç bir səs-səmir çıxmadı, axırı ki, Mehriban xanımın qəbuluna düşməyə çalışdım və düşdüm. Orada müraciətdən sonra naziri araşdırma apardı və mənə zədə haqdı deyirdi. Bundan sonra iş məhkəməyə yönəldi, prokurorluq araşdırmanı yenidən başlatdı və məhkəməyə yönəldən sonra məhkəmə də mənə qarşı qərəzli çıxış eləməyə başladı. Nəyə görə? Bir proses 3 ay, 5 ay çəkər. Düz 9 ay prosesi uzatdılar və mənə cüzi miqdarda kompensasiya və pensiya təmin edilər, protezi də heç təmin etmədilər.
Ondan sonra mən bundan qane olmadım. Gəncə Apellyasiya Məhkəməsində şikayət elədim. Gəncə Apellyasiya Məhkəməsində şikayət eləyəndə bu təzminatı qüvvədə saxlamamaq üçün Alim Paşa Məmmədov Gəncə Apellyasiya Məhkəməsinə də təzyiq göstərdi və işi təzdən ekspertizaya qaytarılmasını təmin etdirdi. Təsərrüfatın böyük, təsərrüfat yerləşir Şəmkir rayon Seyfəli kəndində 3 hektardan böyük sahəsi var təsərrüfatın. Orada 200-dən çox hovuzlar, beton hovuzlardan və forel balığı yetişdirir. Asforel MMC şirkətin adı. Burada 20-dən çox gölü var. Gölün də sahəsi 2 hektara yaxındır göllər. Burada mən əsasən funksiyam o idi ki, xəstə olan balıqları müalicə eləmək idi. Burada da dərmanlardan istifadə edilirdi, hamısı suya axıdılırdı və həmən suyundan da Seyfəli kənd camaatı içməli su kimi, suvarma kimi istifadə edilirdi. Alim Paşa Məmmədov da bunlara heç birinə məhəl qoymur, hətta şikayətlər olmuşdu. Mən orada işləyən vaxtı əhali gəlib şikayət edirdi ki, su dərmanlıdır, balıq ilənir, bu necə bir şeydir. Alim Paşa Məmmədov hamısını yola saldı ki, yola salın deyin ki, heç nə də olası deyil, geçsinlər, şikayət edilir, eləsinlər. Mənim xahişim odur ki, cənab prezidentin Mehriban xanım Vəliyevadan və hüquq mühafizə orqanlarına xahişim odur ki, mənim haqlarımı təmin olunsun, mənim əlim protezi təmin olunsun, təzminatım təmin olunsun.